Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Son dövrdəki erməni təxribatları bugün daha da intensivləşib. Bunu Müdafiə Nazirliyinin Mətbuat Xidmətinin rəis müavini Polkovnik Leytinant Anar Eyvazov Ermənistan Silahlı Qüvvələrinin dövlət sərhəddində Azərbaycana qarşı törətdikləri geniş miqyaslı təxribatlarla bağlı keçirilən brifingdə deyib. Nazirlik rəsmisi bildirib ki, qəfil hərbi əməliyyatlara başlanılıb, döyüş postlarımızı hücum olunub, iki hərbi qulluqçumuz yaralanıb, həyatlarına ciddi təhlükə yoxdur.